İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Bloomberg Ukrayna məsələsi ilə bağlı diqqət çəkən iddia ortaya atıb. Kanal AS xəbər verir ki, iddialara görə Çin Rusiyadan Ukraynaya qış olimpiya oyunlarından sonra müdaxilə etməsini istəyib. İddialara görə müdaxilənin təxirə salınması məsələsi Çin lideri Xi Jinping ilə Rusiya prezidenti Vladimir Putin arasında baş tutan telefon danışığı zamanı gündəmə gəlib. Məsələyə Kremldən münasibət bildirilib və bu iddianın inanılmaz axmaq iddia olduğu açıqlanıb. Qeyd edək ki, Pekin 2022-ci qış olimpiya oyunlarının fevralın 4-ü 20 tarixlərində, paralimpiya oyunları isə martın 4-ü 13 tarixlərində keçiriləcək. Bir neçə gün qabaq İrəvanda ermənilər etiraz aksiyası keçirib. Həmin aksiyada jurnalistlər etiraz edənlərdən müsahibələr alıb. Konkret az İrəvanda keçirilən aksiyadan etirazçıların maraqlı çıxışlarını əldə edib. Etirazçılar ölkələrində onları heç kimin dinləmədiyini, problemlərini heç kimin həll etmədiyini bildiriblər. Çıxış edənlər Prezident İlham Əliyevə müraciət etmək istədiklərini və ondan kömək istəyəcəklərini deyiblər. Bəzi iştirakçılar Azərbaycana gedib İlham Əliyevə yalvaracaqlarını bildiriblər. Rusiya prezidenti Vladimir Putin Türkiyəyə səfər edəcək. Axaras xəbər verir ki, bunu Rusiya prezidentinin sözcüsü Dmitri Peskov deyib. Peskov qeyd edib ki, Putin böyük məmnuniyyətlə Erdoğanın dəvətini qəbul edib və Türkiyə liderini təşəkkür edib. Epidemioloji vəziyyət və iş qrafiki imkan verən kimi Putin Türkiyəyə səfər edəcək. Xatırladaq ki, Erdoğan bir neçə gün əvvəl Putini Türkiyəyə səfərə dəvət etmişdi. Qəribədir ki, Nikol Paşinyan Qarabağ ətrafında baş verən bütün hadisələrdən, uduzduğu müharibədən sonra da Azərbaycan prezidentinin sözlərinin boşuna demədiyini başa düşməyib. Bu mənada İlham Əliyev ümumiyyətlə bir çox həmkarlarından kəskin şəkildə fərqlənir. Rəsmi Bakı sakit, diplomatik, lakin kəskin şəkildə Paşinyana bu və ya digər məsələni indiki halda delimitasiya və demarkasiya problemini həll etmək lazım olduğunu xəbərdarlıq edirsə, günlərin bir günündə xatırlatmalar olmayacaq. Bu barədə Axaraza açıqlamasında Xarici Siyasət Müdafiə Təhlükəsizlik üzrə Rusiyalı ekspert Qriqori Trofimçuk deyib. Bakı 1001-ci xəbərdarlıq rejimində işləmir. Burada həm Paşinyan, həm də bütövlükdə Cənubi Qafqazla maraqlanan hər kəs sadə nəticə çıxara bilər. Artıq Bakının demarkasiya planı var. Əgər sərhədin müəyyənləşməsi tələbini Ermənistan tərəfindən bəyənilməzsə, onda heç nə edə bilmərik. Ona xəbərdarlıq edirdilər. Amma bu imkan əldən verilib. Burada taxta sərhəd dirəkləri deyil, Azərbaycan rəhbərinin imici əhəmiyyət kəsb edir, deyə o bildirib. Rusiyalı ekspertin fikrincə, Azərbaycan politoloqları faktiki olaraq Ermənistana birbaşa Bakının məsələsini bir dəfəlik həll etmək planları barədə xəbərdarlıq edirdilər. Bu bir növ güzəştir, çünki belə bir ciddi işlərdə adətən heç kim öz planları barədə heç kimə xəbərdarlıq etmir. Bu, müəyyən mənada qonşu hədiyəsidir. Azərbaycan politoloqları Cənubi Qafqazın xəritəsini və Azərbaycan xəritələrini geniş auditoriyaya açıq şəkildə nümayiş etdirirlər. Orada çox vaxt İrəvan da daxil olmaqla əsas erməni məntəqələri Azərbaycan toponimləri ilə işarələnir. Bu, eyni səbəbdən baş verir. Sərhədlər qəti şəkildə və rəsmi olaraq müəyyənləşdirilməyib. Buna görə də qalib gələn tərəf müzakirə və sonrakı reallaşma prosesi üçün öz variantlarını təklif edə bilərlər. Ermənistanda əlbəttə ki, baş verənləri dərk edirlər. Görünür, bu səbəbdən Armen Sarkisyan da öz vəzifəsini tərk edərək Azərbaycanın yenidən Paşinyanın çiyninə qoymağa hazır olduğu tarixi yükü öz üzərinə götürmək istəmədi. Düşünürəm ki, Sarkisyan postsovet məkanında vəziyyətin geosiyasi amil üzündən sürətlə genişləndiyini və Azərbaycan yenə də bu vəziyyəti nəzərə alıb onu öz xeyrinə işlədəcəyini başa düşürdü. Rusiya qoşunlarını Ukrayna, Gürcüstan və Moldovadan çıxarmalıdır. Kanal AS xəbər verir ki, bunu mətbuat konferansında NATO baş katibi Stoltenberg deyib. O bildirib ki, Rusiya Ukrayna, Gürcüstan və Moldovadan qoşunlarını çıxarmalıdır. Həmçinin Moskva və Brüsseldə insidentlərin qarşısını almaq və missiyaları bərpa etmək üçün birbaşa rabitə xətti qurmağı və hərbi təmaslardan maksimum yararlanmağı təklif edib. NATO müdafiə ittifaqıdır və qarşı durma axtarmayacaq. Rusiya tək silah, raketlərin yerləşdirilməsi, silahlara nəzarət məsələsini müzakirə etməyə dəvət olunur. Rusiya Xarici İşlər Nazirliyi bildirib ki, NATO-nun təhlükəsizliyə bağlı cavabı Rusiyanın Brüsseldəki səfirinə verilib. Stoltenberg bildirib ki, NATO-nun Rusiyaya verdiyi təkliflər Alyansın 30 üzvü tərəfindən dəstəklənib.
İrmidiyası müharibə qapıdadır və indi hər kəsi bir sual düşündürür. Qərb öz mütəfiqini təcavüzkardan qoruyacaq mı? Almanya'nın Ukrayna'ya silah satan dünya dövlətləri üçün öz hava məkanının qapatması beynəlxalq ictimaiyyətdə müzakirə olunan əsas mövzulardan biridir. Analitiklər hesab edirlər ki, rəsmi Berlin bu qərarı ABŞ ilə Avropa Birliyi əsasında Ukrayna böhranına münasibətdə kəskin ziddiyyətlərin mövcud olduğunu göstərir. Onların qənaətinə görə Avropa bu yola enerji resursları ilə bağlı öz maraqlarının toxunulmazlığını təmin etməyə çalışır. Almanya'nın son addımı Ukraynada da kəskin etirazla qarşılanıb. Ukrayna siyasətçilər qərbi ikinci dəfə Ukraynanı satmaqda ittiham edərək bütün bunların fonunda Rusiyanın daha da güclənəcəyini bildirirlər. Öz növbəsində paytaxt Kiyevin meri Vitali Kliçko Almanya'nın Ukrayna silah tedarikündən imtina etməsini xəyanət adlandırıb. O, Almanya hükümetinin Şimal Axını 2 layihəsini dəstəkləməyə davam etməsindən dərin məyusluq keçirdiklərini söyləyib. Politolog Şahin Cəfərli Aynaya şərhində deyib ki, Almanya hər zaman Rusya ilə tərəfdaşlıq edib. Bu mənada rəsmi Berlin attığı adımlar gözlənilən idi. Almanya hər zaman Rusya ilə münasibətlərə xüsusi önəm verib. Bunun başlıca səbəbi bu ölkənin Rusiyadan təbii qaz alması ilə bağlıdır. Heç kimə sirr deyil ki, hazırda Rusya Almanyada əsas qaz idxalçısıdır və bu Avropa ölkəsi mavi yanacağı olan tələbatını əsasən bu yolla təmin edir. Şimal axını 2 məsələsində Berlin tutduğu prinsipal mövqə də bunun bariz nümunəsidir, hansı ki ABŞ və mütəfiqləri bu layihənin reallaşmasının qarşısını almağa çalışırdı. Digər səbəb, Almanya vətəndaşları arasında Rusiya mədəniyyətinə olan rəğbətlə bağlıdır. Şərqi Almanyada mənşəcə Rus olan vətəndaşların soyu çoxdur və seçkilərin taliyinə həll edici təsir göstərirlər. Analitin sözlərinə görə Almanya ABŞ-ın Avropanı istismar etməsinə qarşı Rusiya amilinin rolundan da əmindir. Təkcə Almanya deyil, digər Avropa dövlətləri o cümlədən Fransada onunla eyni mövqeyini bölüşür. Hesab edirlər ki, Rusiya faktoru ABŞ-ın Avropa üzərində dominant rolunu zəiflədən məqamdır. Digər səbəb də Rusiyada Almanya istehsalı olan məhsullara tələbatın olmasına görədir. Təbii ki, Almanlar böyük Rusiya bazarını itirmək istəmirlər. Görünən odur ki, həm Almanya, həm də Fransa müstəqil və balanslaşdırılmış siyasət yürütməyə üstünlük verir. Sözsüz baş verənlər Rusiyanın mövqelərini əhəmiyyətli dərəcədə gücləndirir. Bu mənada Ukraynalı siyasətçilərin Almanyanın son addımı ilə bağlı söylədikləri başa düşüləndir. Çünki Ukrayna kifayət qədər güclü və yırtıcı bir mövqə ilə üz-üzə dayanıb deyə həm söhbətimiz bildirib. ABŞ və Qərbin demokratiya tələbi olan dövlətləri təkbaşına buraxmasına dair iddialara toxunan Cəfərli bununla qismən razılaşır. Əgər bu tam belə olsaydı, o zaman nə Gürcüstanda, nə də Ukraynada demokratik dəyişikliklər baş verərdi. Unutmaq lazım deyil ki, Qərbin dəstəyi ad içilən dövlətlərin demokratik istiqamət keçidində ciddi amil olub. Ancaq bununla yanaşı, Qərbin lazımi səviyyədə dəstək verməməsi ilə bağlı iddialar həqiqətə uyğundur. Xüsusən Obama dövründə bu istiqamətdə yürüdülən uğursuz siyasət xüsusi qeyd edilməlidir. 8 il öncə ABŞ Ukrayna məsələsində heç bir əsas olmadan Rusiyaya güzəştə getdi və bugün üçün belə bir böhranlı vəziyyətin yaranmasına rəvac verdi. İndiki halda hətta onların dəstəyi olsa belə bu gecikmiş addım kimi qiymətləndirilə bilər. Unutmaq lazım deyir ki, Qərbin də öz maraqları mövcuddur və bir çox məsələlərə onların məhz öz maraqları kontekstindən yanaşırlar. Azərbaycanlı Gənclərin Avropa İnteqrasiya Təşkilatının təsisçisi, siyasi şərhçi Gülsel Səfərova aynaya söyləyib ki, Qərbin Ukraynanı nəzarətə almaq istiqamətində strateji məqsədləri məntiqi yekuna yaxınlaşmaq üzrədir. Təbii ki, həm Ukrayna NATO-ya üzv olmaq istəyir, həm də NATO ona qəbul etməyə hazırdır. Bu iki tərəfin qərar verməsinə əngəl törədən isə Rusiyadır. Moskva heç bir halda Ukraynanın NATO-ya üzv olmasına imkan vermək istəmir. Hesab edir ki, bu onun təhlükəsizliyi üçün ciddi təhdiddir. Bütün bunlar fonunda dünyanın aparıcı oyunçuları açıq mövqe ortaya qoyurlar. Ukraynanın hərbi və siyasi baxımından poligona çevrildiyi bu dövrdə Almanya və digər Avropa dövlətlərinin ehtiyatlı siyasət yürütməsi başa düşülən və anlaşılandır deyə müsahibəmiz vurğulayıb. AGES sədri hesab edir ki, ABŞ və Qərb Ukrayna məsələsində sona qədər prinsipallıq nümayiş etdirəcək, lakin bu o demək deyil ki, onlar hərbi müstəvidə üz-üzə gələcəklər. Təbii ki, belə hadisə baş verməyəcək, lakin Rusiyaya qarşı sanksiyalar davam edəcək ki, bu da öz növbəsində iqtisadiyyatı sürətlə keçirməkdə olan Moskvaya çox ciddi problemlər yaradacaq. Burada haşiyəyə çıxıb bir məqamı qeyd etmək istəyirəm ki, bütün hallarda müstəqil və balanslaşdırılmış xarici siyasət daha məqbuldur. Biz bunu Ukraynanın timsalında aydın görürük. Hər bir beynəlxalq güc Ukrayna faktorunda öz məqamlarını həyata keçirmək üçün istifadə edir
Vəziyyət o həddə qədər irəliləyib ki, rəsmi Kiyev müstəqil qərar vermək iqtidarında deyil. Hesab edirəm ki, baş verənlər Ukraynanın gələcək taliyinə aydınlıq gətirəcək. Ya bu dost ölkə NATO-ya üzv olacaq, ya da uzun müddət münaqişə davam edəcək. Yəni, vəziyyət Ukrayna üçün böhranlıdır və bunun əsas səbəbi, söylədiyim kimi, bu ölkənin dünya gözləri arasında poligona çevrilməsi ilə bağlıdır deyə Səfərova fikrini yekunlaşdırıb.